Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi uzaqlardan izləyən əziz əmvətənlərimiz. Hamınızı salamlayırıq. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması Azərbaycan haqqında yeni biliklər və yeni maraqlı məlumatlarla efirdədir. Bugün Azərbaycanı tanıyaq və tanıdaq şüarını bilik meydanımızda Şabran intellektualları canlandırmağa çalışacaqlar. Məhz bugün Şabranlı gənclərimiz vətəni necə tanıdıqlarını kiçik imtahandan keçirəcək. Şəxsən mənə çox maraqlıdır. Bugün Şabranlılar bu sınağı necə hazırlaşıblar? Əziz tamaşaçılar, düşünürəm ki, bu sizi də maraqlandırır. Elə isə zamanımızı itirməyək və yarışmamıza başlayaq. Başlanğıc isə bizdə həmişə tanışlıqdan başlayır. Beləliklə, tanışlıq. Maşallah Xan Həmidov. Türkan Ağayeva. Elbrus Mirzəyev. Leyla Əlməmmədova. Ruslan Fətəliyev. Qüdrət Xudiyev. Azər Bayramov. Nigar Sultanova, Raiz Kərimov və Fərid Fərhadov. Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm.
Gənclərimizə hədiyyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirik. Azərbaycan Respublikası Təhsil Nazirliyinə də təşəkkürlərimiz var, təbii ki. Və yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildiririk. Təşəkkürlərimiz bitdi. İndi isə əziz intellektuallarımız, mən sizə oyunumuzun, yarışmamızın şərtləri haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi bizim yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı, oyun əsnasında mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. İlk seçim turumuz olduğu üçün onun haqqında qısaca məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa, o cavab verməyə hüququ qazanacaq. Düzgün cavab verilsə, oyunçu oyun turuna keçəcək. Şərtlər aydındırsa, başlayaq. Onu da qeyd edelim ki, bugünkü yarışmamızda seçim turumuzun sualı, bütün sualları sizin doğma yaşadığınız Şabran rayonundan bağlı olan suallardır. Sual belədir. Şabran rayonu hansı iqtisadi coğrafi rayonda yerləşir? Vaxt getdi. Və birinci olub Maşallah Xan Həmidov. Buyurun sizin cavabınız. Mənim fikrimcə bu Qubax-Xaçmazdır. Qubax-Xaçmaz iqtisadi coğrafi rayonu deyirsiniz. Düzdür. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Maşallah Xan Həmidov. Buyurun. Maşallah xan, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə və özünüzü təqdim edin, zəhmət olmasın. Mən Həmidov Maşallah xan, Şabran şəhər Samir Zülfiqarov adına 3 saylı tam orta məktəbdə oxuyuram. 2001-ci ildə anadan olmuşam. Əsasən 2007-ci ildə həmin məktəbin 1-ci sinifinə daxil olmuşam. Hal-hazırda həmin məktəbin 11-ci sinif şagirdiyəm. 2-ci qrupa hazırlaşıram. Hobbilərim isə əsasən futboldur, idmandır. Maraqlarınız futboldur, idmandır. Yəni futbol da idmandır əslində. Əslində, futboldan əlavə. Digər idman növləri voleyboldur yəni. Voleyboldur. Oynayırsınız yoxsa oynayıram. Lap yaxşı. Biz oyun turundayıq Maşallah xan və mən sizə oyun turumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incə sənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və 9 suala ümumilikdə cavab verməli olacaqsınız. İki dəfə zala müraciət edib kömək götürə bilərsiniz və biz sizə 20 saniyə vaxt verəcək düşünməyə. Şərtlər aydındırsa, gəlin keçə mövzu seçiminə. Buyurun. Coğrafiya. İkinci qrupa hazırlaşırsınız da dediniz. Coğrafiya. Olsun. Maşallah xan coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Nə coğrafiyanı? Coğrafiyada güclü olmalısınız deyəsən. Hə? Yox, yox. Sual belədir. Talış dağları hansı silsilələrdən ibarətdir? Vaxt getdi. Talış dağları hansı silsilələrdən ibarətdir? Dediyiniz tarafda düzgün silsilələr var. Beşdəsər bura var, talış. Beşdəsər bura var və talış. Cavabınız düzdür. Növbəti sual coğrafiyadan və sual belədir. Uzunluğu 134 kilometr olan Əri çayın mənsəbi haradır? Vaxt getdi. Mənsəbi, Əri çayın mənsəbi. Mənsəb nədir? Töküldüyü yer. Töküldüyü yer. Kömək götürürsünüz. Buyurun, bilən varsa, kömək eləmək istəyən varsa... Ümid. Ümid. Buyurun. Ümid Əbilov, Şabran rayonu Şahin Zərkənd 11-ci sinif. Mənim fikrimcə bu, Kürçaydır. Kürçayı? Bəli. Ümid deyir ki, bu, Kürçayıdır. Təşəkkür edirik, əyləşin. Siz bu cavab qəbul edirsiniz, yoxsa qəbul eləmirsiniz?
Maşallah, qəbul edirsiniz, yoxsa qəbul edir. Qəbul edir. Yox, Araz, Araz. Olsun, Araz. Araz? Qəbul edeyim? Kür. Kür qalsın, yaxşı. Kür. Deməli, Kür çayı. Qəbul edeyim cavabınızı? Etdim. Maşallah xan, uzunluğu 134 kilometr olan Əyri çayın mənsəbi Aras çayı deyil, amma Kür çayı da deyil, Qanıq çayıdır. Təəssüf. Çox təəssüf maşallah xan, çox təəssüf, amma üzülməyin, bu sadəcə bir yarışmadır. Sizə uğurlar arzulayırıq. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Bu seçim sualı şəkilli sualdır. Şəkildə gördüyünüz bu qala Şabran rayonu ərazisində təxminən 1232 metr yüksəklikdə yerləşir. Bu qədim əzəmətli qala hansıdır? Vaxt getdi. Azər, buyurun. Mənim fikrimcə bu Çıraq qaladır. Tamamilə doğrudur, bu Çıraq qaladır. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Azər Bayramovdur. Azər, buyurun. Azər, xoş gördük. Uğurlar arzulayırıq sizə və gəlin əvvəlcə tanış olaq sizinlə. Mən Bayramov Azər, 2001-ci il 11 sentyabrda dünyaya gəlmişəm. Hal-hazırda Şabran rayon Zeyfikəntim Orta Məktəbinin 11 sinif şagirdiyəm. İkinci qrup ixtisasına hazırlaşıram. Maraqlarıma gəldiyi də isə əsasən futbolla maraqlandıram. Boş vaxtlarımda musiqiyə qulaq asıram. Musiqiyə? Hansı? Əsasən rap janrında. Rap janrında. Bəli. Azər, oyun turumuz haqqında məlumatınız var. Elə isə mövzu seçiminə keçək. Buyurun, seçə bilərsiniz. Coğrafiya mövzusunu seçək. Coğrafiyadan başlamaq istəyirsiniz. Olsun, Azər coğrafiyanı seçdi və biz Azərlə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Kəlbəcər rayonundakı Löh çay, Laçın rayonundakı Gilgəz çay və Narzanlı yataqları hansı faydalı qazıntı ilə zəngindir? Vaxt getdi. Vaxt getməsin. Yox, vaxt getdi artıq. Bunu saxlaya bilərik. Vaxtı saxlayaq. Saxlayaq. Mənim fikrimcə bu civədir. Civə. Bəli. Düzdür. Növbəti sual. Respublikamızda günəşli saatların ən yüksək miqdarı harda, hansı ərazidə müşahidə edilir? Vaxt getsin. Getməsin, bu Naxçıvandır. Naxçıvandır. Daha dəqiq desək. Orta Araz deyilir. Araz boyu, düzənliklər. Tamamilə doğru. Və üçüncü sual coğrafiyadan. Respublikamızda uzunluğuna görə ikinci yerdə olan suvarma kanalı hansıdır? Vaxt getsin. Vaxt getdi. Onu da deyim ki, 175 kilometrdir onun uzunluğu. 186 sandorda ən uzunu. Beləliklə, vaxt bitdi Azər və birinci yerdə dediniz... Samurabşeron kanalı. Samurabşeron kanalı. Düzdür, 182 kilometr. Bəli. Bəs ikinci yerdə olan suvarma kanalı uzunluğuna görə. Cavabınız? Yuxarı Qarabağ. 175 kilometr uzunluğu olan Yuxarı Qarabağ suvarma kanalı. Düzdür. Coğrafiya mövzusu bitdi Azər və mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Azər tarix və etnografiyanı seçdi. Biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu vergi Monqolların Azərbaycanda hakimiyyəti dövründə təyin edilən yeni vergi idi. Şəhər sənətkarlarından və tacirlərdən alınırdı. Pulla ödənilən və çox yüksək məbləğdə alınan bu vergi hansı idi? Vaxt getdi. Monqollar
qovların çox məşhur bir vergisi var. Tamqa və qovçu. Vaxtın məncə olmaz. Vaxt bitdi. Deməli? Tamqa. Tamqa deyirsiniz. Bəli. Bu vergi tamqa vergisi idi, düzdür. Sual belədir. Azərbaycan Xalq Cümhuriyyəti dövründə milli ordunun yaradılması haqqında fərman nə vaxt verildi? Vaxt getməsin, 26 iyun 1918. 26 iyun 1918-ci il və bu? Əlahiddə Azərbaycan Korpusu adlanırdı. Və indi, bəli, və indi bu nə bayramdır? Hələz, o Silahlı Qüvvələr günü. Silahlı Qüvvələr günüdür. Bəli, düzdür. Yeri gəlmişəm, bir əlavə sual verim sizə, Azər. Bu il Azərbaycan Xalq Cümhuriyyəti ilə bağlı... 28 may 2018-ci ildə AXC-nin 100 ili tam olacaq, qurulmasının 100 illiyi. Bəli, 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 düzdür. Və üçüncü sual tarixdən. 17-ci əsrin ikinci yarısında Azərbaycanda bu rütbə ali hərbi inzibati mövqə tutan şəxsə verilirdi. Bəylər və sultanlar bu rütbə sahibindən aşağı mövqə tuturdular. Söhbət hansı vəzifədən gedir? Vaxt yetməsin, bu vəzifə xan idi. Bu vəzifə xan idi, düzdür. Və siz Azər müvəffəqiyyətlə tarix və etnografiya mövzusunu bitirdiniz və... Dil ədəbiyyat. İki köməyiniz var. Və mövzu? Dil və ədəbiyyat. Azər dil və ədəbiyyatı seçdi, biz dil və ədəbiyyat mövzusunu oyunumuzu davam etdiririk. Sual belədir. Bəli, xeyr, yox, hə sözləri hansı nitq hissəsinə aiddir? Vaxt getdi. Bəli, xeyr, yox, hə. Ədat verin. Ədat deyirsiniz. Təbii ki, bu ədatdır, düzdür. Növbəti sual. Kimi, tək, sanki, elə bil sözləri hansı bədii təsvir vasitəsini yaradan əsas əlamətlərdən biridir? Vaxt getdi. Mən bir cümlə deyim, məsələn. Kaş ki, bütün oyuncular Azər kimi. Vaxtı saxlayar. Vaxtı saxlayar. Bu cümlə sizi bir anlandırır deyəsən. Bəli, cavabınız? Bənzətmə. Yəni? Bənzətmə və ya təşbih. Tamamilə doğrudur. Nəhayət, biz gəlib çatdıq 9-cu suala. Və sizin iki köməkiniz də var. Vəziyyət Azər əslində yaxşıdır. O qədər də pis deyil deyəndə, hətta mən deyədim ki, yaxşıdır. 1938-ci ilin noyabrında Ədəbiyyat qəzetində Quşlar adlı ilk şeiri dərc olunmuş ədibimiz kimdir? Vaxt getdi. Məşhur romanı var onun və bu romanın əsasında film də çəkilib. Köməkdə istifadə edin. 9-cu sualdır, köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, bilən varsa. Maqsudlu Mehraç, Başdövlət Universiteti, 3-cü kurs. Mənim fikrimcə bu Səməd Vurğundur. Mehraç deyir ki, bu Səməd Vurğundur. Yox, əslində belə düşünmürəm. Düşünmürsünüz belə ki, bu Səməd Vurğundur. Xeyr. İsmail Şıxlı fikirləşirəm. İsmail Işıqlı fikirləşirsiniz. Qəbul, sizin bir köməyiniz də var. Yox, olsun. İsmail Işıqlı. Bəli. Risk eləyək. Onsuz da bilən yoxdur yəni. Bəli, onsuz da bilən yoxdur. Qəbul elədim. İsmail Işıqlı. Əslində, kimsə, yəni xanım kömək eləmək istəyirdi sizə. Amma siz dediniz ki, ehtiyac yoxdur və dediniz İsmail Işıqlı. Əgər İsmail Işıqlı deyəcəkdir sizə, niyə yerdən kömək götürdünüz?
Deməli, cavabınız İsmail Şıxlıdır. 1938-ci ilin noyabrında Ədəbiyyat qəzetində Quşlar adlı ilk şeiri dərc olunmuş ədibimizin adı İsmail Şıxlıdır. Düzdür. Azər, təbrik edirəm sizi. Siz finaldasınız. Buyurun. Finalda uğurlar arzulayırıq sizə. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Xəzər dənizinin sahilində Şabran rayonu ərazisində yerləşən və liman, lagun mənşəli olan göl hansıdır? Vaxt getdi. Elbrus Mirzəyev, Elbrus, mikrofona zəhmət olmasın. Mənim fikrimcə bu Ağzıbirçalı göldü. Ağzıbirçalı göldü. Düzdür fikriniz. Əziz tamaşaçılar, növbəti iştirakçımız Elbrus Mirzəyevdir. Elbrus, buyurun. Elbrus, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və özünüz haqqında qısaca olaraq məlumat verin. Mirzəyev Elbrus Altayoğlu, 2001-ci il 14 mən Şabran rayonunda anında olmuşam. 2007-ci il Şabran rayonu 2 sayı tam orta məktəbində daxil olmuşam. Hal-hazırda 11-ci sinif şagirdiyəm. 2-ci qrup üçün hazırlaşıram. Rəssam başqa maraqlarım futbol, dünyəvi ilmi maraqlı faktor, ordu və silahlarıdır. Dediniz maraqlarınız dünya orduları və... Yox, dünya və elmi maraqlı faktlar, ordu və silahlarıdır. Ordu və silahlarıdır. Nə kimi maraqlı faktları siz toplaya bildiniz? Ordu və silahlarda mı? Dünyanın ən güclü orduları və sahib olduğu silahlar, hava gücündə, quru gücündə, dəniz donanmasında... Yəni, bu müəyyən reytinqlər var, mən elə başa düşünürəm. Yəni, siz o reytinqlərindən onların... Həm də hərbi həbəsim var. Deməli, ikinci qrupa hazırlaşırsınız, konkret olaraq. Bu ixtisasım yoxdur, elə seçməmişəm. İnşallah, bal toplayandan sonra seçməyə düşünəm. Amma iqtisadiyyatla bağlı olacaq. Bəli. Fəaliyyətiniz. O fəaliyyətdə də uğurlar arzulayırıq sizə və gəlin mövzu seçiminə keçək. Siz də yəqin coğrafiyada başlayacaq. Bəli. Öz bir seçinin, əvəzini seçməyim. Buyurun. Coğrafiya. Coğrafiya. Elbrus coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Bu düzənlik Aras və Kür çaylarının sağ sahillərində yerləşir. Bu düzün adının son hərfini başqa hərflə əvəz eləsək, bir musiqi janrının adı yaranacaqdır. Sözü gedən düzənlik hansıdır? Fark etməzsən. Buyurun. Muğan. Necə? Muğan düzü. Muğan düzü. Yəni, bir hərfində geçsən Muğan. Muğan oldu. Muğan düzü. Düzdür. Növbəti sual coğrafiyadan. Respublikamızın ərazisində uzunluğuna görə üçüncü yerdə olan çay hansıdır? Vaxt getdi. Üçüncü yerdə olan çay. Vaxt bitdi, cavabınız? Qanıq çayı. Qanıq çayı. Neçə kilometrdir? 400 neçə olmalıdır, səhv edəmirəmsə. 413-dür, düzdür. Və üçüncü sual. Kür çökəkliyi, təbii vilayəti neçə fiziki coğrafi rayona ayrılmışdır? Vaxt getdi. Kür çökəkliyi, təbii vilayəti neçə fiziki coğrafi rayona ayrılmışdır? Elbrus, vaxt bitdi. Deməli... İstifadə edəm. İstifadə edəmək istəyəm. Göməkdən? Bəli. İstifadə edək. Var, bilən var. Ümid Əbilov, Şabran Rövşanlı Zərkənd, 11-in sinif. Mənim fikrimcə 6. 6 deyildi ki, 6 fiziki coğrafi rayonu ayrılmışdır. Kür çökəkliyi, təbii vəliyyətdir. Say bilərsiniz. Qanlı Qayrıçay, Acınohur Ceyrancöl, Qazaq Qarabağ, Araz Boyu, Küdürü Şirvan, bir də ki, Kürərz Valı. Qəbul edir. Altı, aydın. Çox sağ olun. Elbrus. Qəbul edirəm. Qəbul edirsiniz. Bəli.
Qanı Xəyriçay, Acun Oğur Ceyrançı, Qazax Qarabağ, Küdrü Şırman, Araz Boyomayılı düzənliklər və Mərkəzi Aran. 6. Düzdür. Çox sağ olun. Bu üçüncü sual idi coğrafyadan Elbrus və coğrafya bitdi. Növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Olsun, Elbrus tarix və etnografiyanı seçdi və biz Elbrusdan tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. 1918-ci il aprelin 20-sində buraxılan Bakı şəhər dumasına kim rəhbərlik edirdi? Vaxt getdi. Bakı şəhər dumasına 1918-ci il aprelin 20-sində buraxılan Bakı şəhər dumasına kim rəhbərlik edirdi? Vaxt dayandı, vaxt bitdi. Buyurun. Fətəli Xanxoyski. Deməli, Fətəli Xanxoyski. Bu, Fətəli Xanxoyski idi, düzdür. Növbəti sual. Qarabağ xanlığı neçənci ildə ləğv olunmuşdu? Vaxt getdi. Saxlaya baxdı. Saxladıq. Buyurun. 1822-ci il. 1822-ci ildə tamamilə doğrudur. Və üçüncü sual tarix və etnografiyadan sual belədir. Yaqub Padşahın oğlu olan bu şəxs 1490-1492-ci illərdə Ağqoyunlu dövlətinə hökumdarlıq etmişdi. İlk vaxtlar onun adından Ağqoyunlu dövlətini Sufi Xəlil idarə etmişdi. Haqqında danışdığımız bu şəxs kimdir? Vaxt getdi. Saxladıq, saxladıq. Buyurun. Mənim fikrimcə Baysungurdu. Baysungurdu. Bəli. Əminsiniz? Yox, tam yox. Əmin deyilsiniz. Amma qəbul elədim cavabınızı. Niyə? Çünki bu Baysungur idi, düzdür. Elbus, tarix və etnografiyada olan üç sualı cavab verdiniz və bir mövzu qalıb. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Elbrus dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Bir köməklə üçüncü mövzu və sual. Sənubər artıq dərəcədə gəmgin idi. Bu cümlədə zərfliyin hansı məna növü işlənmişdi? Vaxt getdi. Sənubər artıq dərəcədə gəmgin idi. Bu cümlədə zərfliyin hansı məna növü işlənmişdi? Vaxt bitdi. İki növ arasında qalmışam. Kəmiyyət və tərzi hərəkət zərfliyi. Kəmiyyət və tərzi hərəkət? Bəli. Zərfliyi hansıdır? Necə? Zərfliyi hansıdır? Burada zərfliyi hansıdır? Qəmgin idi. Qəmgin? Qəmgindir. Necə? Əminsiz? Yenə yox. Yenə yox. Onda? Suad eləmişim. Kəmiyyə zərfliyi. Axırıncı qərarım. Qəbliyim. Axırıncı qərarınız kəmiyyə zərfliyi. Hansıdır kəmiyyə zərfliyi burada? Artıq dərəcədə. Həm də sualın nə dərəcədə, nə vəziyyə? Nə qədər suallarınız, abi, kəmiyyət zərfliyi? Dediniz ki, kəmiyyət zərfliyi son qərarınızdır, eləmi? Son qərarınızdırsa, biz də qəbul elədik. Zərflik burada artıq dərəcədədir, artıq dərəcədə. Sənubər artıq dərəcədə gəmgin idi. Və bu, kəmiyyət zərfliyi idi, düzdür. Kəmiyyət miqdar zərfliyi, yəni növbəti sual. İgid igidi el içində xar etməz. Bu cümlədə tamamlıq hansı nit hissəsi ilə ifadə olunmuşdur? Vaxt getdi. İgid igidi el içində xar etməz. Tamamlıq hansı nit hissəsi ilə
istifadə olunur. Nə etməz, xəyətməz. Düşünün, cavab verin. Mən 20 saniyə vaxt verdik sizə, siz də düşündünüz və... Köməkdən istifadə edin. Köməkdən istifadə eləmək istəyirsiniz. Deməli, hörmətli auditoriya, İgid, İgidi el içində xar etməz. Bu cümlədə tamamlıq hansı nit hissəsi ilə ifadə olunmuşdur? Kim cavab verə bilər? Maksudlu Meyrat, Başlıqat Universiteti üçünüz kurs. Mənim fikrimcə bu isimləşmə istifətdir. Yəni, İgid sözü isimləşmə istifətdir. İgid, İgid. Meyrat deyil ki, bu sifətdir. İsimləşmiş sifətdir. Qəbul edir. Qəbul edirsiniz. Biz də qəbul elədik. Mehraç haqlıdır. Bu isimləşmiş sifətdir. Düzdür. Necə? İgid. Və 9-cu sual. Köməkdə yoxdur. Köməkdə yoxdur. Sual belədir. Səməd Vurğunun 1934-cü ildə nəşr olunan sayca 3-cü kitabı necə adlanır? Vaxt getdi. Bu suala cavab vermək üçün siz həqiqətən də ədəbiyyatı yaxşı öyrənməkdən Yaxşı bilməlisiniz. Cavabım yoxdur. Yoxdur cavabınız. Xeyr. Köməyiniz də yoxdur. Görəsən, bilən varmı? Vagif nə? Vagif dramdır. Söhbət kitabdan gedir. Sadəcə üçüncü kitabdan gedir. 1934-cü ildə nəşr olunan sadəcə üçüncü kitabı Səməd Vurğunun necə adlanırdı? Cavabınız var? Xeyr. Yoxdur cavabınız. Çox təəssüf. Səməd Vurğunun 34-cü ildə nəşr olunan sadəcə 3-cü kitab Könül dəftəri adlanırdı. Könül dəftəri. Təəssüf, çox təəssüf. Gərək ümumi mövzunu götürəydiniz. Ümumidə cürbəcür suallar olur. 9-cu sualdan oyunumuzu tərk eləmək biraz üzücüdür, başa düşürəm. Amma uğurlar sizə yenə də. Çox sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. Uzunluğu 45 kilometr olan bu çay Şabran rayonunun ərazisindən axır. Adı rayonun əvvəlki adına uyğun olan bu çay yan hövzəsindən başlanan Pirəbədil və Zağlı çaylarının birləşməsindən əmələ gəlir. Sözü gedən bu çay hansıdır? Vaxt getdi. Fərid Fərhadov birinci olub. Fərid, cavabınız mikrofona zəhmət olmasın. Mənim fikrimcə bu dəvəçi çayıdır. Dəvəçi çayı. Bu dəvəçi çayıdır, düzdür. Hörmətli tamaşaçılar, növbətli iştirakçımız Fərid Fərhadovdur. Fərid, buyurun. Fərid, xoş gördük. Salamlayırıq sizi. Sağ olun. Və uğurlar arzulayırıq. Buyurun, özünüz haqqında məlumat verin. Mən Fərhadov Fərid Fəruxoğlu. 1998-ci ildə Şabran rayonunda anadan olmuşam. 2015-ci ildə Şabran rayon 5 saylı tam orta məktəbini bitirmişəm. Və həmin il ikinci qrupdan imtihan verib Bakı Dövlət Universitetinə daxil olmuşam. Hal-hazırda Bakı Dövlət Universitetinin üçüncü qurs tələbəsiyəm. Maraqlarım şəxsi inkişaf və motivasiya tipli kitablar oxumaq, intellektual yarışları izləmək, hobilərim isə dövlətlərin xəritələrini toplamaq və onları çəkməkdir. Hətta. Bəli. Nəhayət ki, bizim yarışmamızda bir hobbisi olan iştirakçımız var. Çünki o sözün əsl mənasında hobbidir. Hansı dövlətlərin... Yəni, sırf o dövlətlərdə çap edilən yəqin xəritələrdə? Bəli, elə xəritələr də var. Daha çox sovet dövrünə aid olan xəritələrdir ki, onları toplayıram. Sonra xəritələri yəni özüm çəkməyə çalışıram belə. Hətta özünüz çəkirsiniz. Hansı dövlətlərdə xəritələrdir? Məsələn, Azərbaycan xəritəsini çəkirəm, sonra Avropa ölkələrinindir. Yəni, o dövlətlərin konturlarını yaxşı bilməlisiniz.
İxtisasca siz hansı fakültədə? İxtisasca fakültə ekologiya və torpaqşünaslıq. İxtisas yer quruluşu, torpaq və şəhər kadastr. Yəni sizin ixtisasınıza belə baxanda yaxın olan hobiniz var və çox gözəl ixtisasınız var. Çox sağ olun. Sizə uğurlar Fərid. Və gəlin keçək mövzu seçiminə. 5 bir-birindən gözəl mövzularımız var. Buyurun. Mən ümumi mövzudan başlamaq istəyərdim. Aha. Ümumidən. Bəli. Olsun. Fərid ümumi mövzunu seçdi. Biz Fəridlə ümumi mövzuda oyunumuza başlayırıq. Nadir hallarda olur ki, işte, intellektuallarımız ümumi mövzunu seçirlər. Olsun. Ümumi mövzudan birinci sual. Biz sözü, omonim söz kimi hansı nitq hissələrinə aid olur? Sual aydın oldu? Bəli, vaxt keçsin. Vaxt getdi. Çox asan və Azərbaycan dilinə aid olan bir sual. Biz. Amonim kimi hansı nitq hissələrinə aid olur? Deməli, cavabınız? Cavabım əvəzlik və isim. Əvəzlik və isim. Bəli. Düzdür cavabınız. Növbəti sual. Deməli, xəritələrlə maraqlanırsınız. İkinci qrupa hazırlaşdırırsınız və coğrafiyadan güclü olmalısınız. Əvvəllər Nasosni adlanan ərazi, qəsəbə indi necə adlanır? Vaxt getdi. Vaxt getməsin. Mənim fikrimcə bu Hacı Zeynalabdin qəsəbəsidir. Məşhur xeyriyyəçimiz. Hacı Zeynalabdin kim? Bəli. Məşhur xeyriyyəçimiz. Tağıyır. Bəli. Hacı Zeynalabdin Tağıyır. Bəli. Tamamilə doğrudur. Sual belədir. Çağı itiləmək üçün istifadə olunan daş necə adlanır? Vaxt getdi. Var, variantım var. Hazır. Ancaq bilmirəm, bu Azərbaycan dilindədir. Daşın adıdır, yəni nə daş? Bıçağı itiləmək üçün? Yəni, bıçağı itiləmək üçün bizdə kart deyirlər yəni ona. Ancaq məncə bülöv. Deməli, cavabınız? Bülöv. Bülöv daşı. Hə. Bu, bülöv daşıdır, düzdür. Belə, Fərid, ümumi mövzu bitti. Bitti, onu bitirdik. Növbəti olsun coğrafiya mövzusunda. Növbəti olsun coğrafiya mövzusu olsun. Fərid coğrafiyanı seçdi və biz Fəridlə coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Azərbaycanın Aran rayonlarında yüksək minerallaşmış duzlu qurum sularının səthə yaxın yerləşməsi ilə əlaqədar yaranan torpaqlar necə adlanır? Aha. Vaxt geçsin. Vaxt geçsin. Geçsin, düşünək. Vaxt getdi. Məncə, o qədər... Çətin sual deyil, bəli. Sadəcə fikrimi dəqiqləşdirmək istəyirəm. Bir variant da olabilir. Bəli. Bizim ixtisasa da yaxındır, yəni bəli, bu. Bəli, bəli, bəli. Dəqiqləşdirdi. Bəli, bəli. Fərid, siz deyəsən, efirdə çox qalmaq istəyirsiniz. Ona görə demirsiniz ki, vaxtı saxlayaq. Olsun, dəqiqləşdirmək. Mənim fikrimcə bu şoran torpaqlardır. Şoran torpaqlardır. Bu tamamilə doğrudur, bu şoran torpaqlardır. Növbəti sual. Dəniz səviyyəsindən 3629 metr yüksəklikdə olan bu dağ, bu zirvə, Quba və İsmayıllı rayonları ərazisində yerləşir. Qaraçay, Vəlvələçay və Girdimançay bu dağdan başlayır. Bu hansı dağdır? Vaxt getməsin, bu dağ Baba dağdır. Baba dağdır. Bəli. Tamamilə doğrudur, Baba dağ. Və üçüncü sual. Sual belədir, Fərid. Kür çayında gəmilərin hərəkətinə meandrlar mane olur. Bəs sözü gedən meandr nədir?
Vaxt getdi. Vaxt getdi. Bəli, bilməyən tamaşaçılara da Neander sözünün mənasını izah edin. Başa salaq ki, Neander nədir? Cavab budur. Neander sözünün Vaxt bitdi. Siz bilirsiniz yəqin ki, Neander. Sadəcə olaraq onu indi dəqiqləşdirmək lazımdır. Nədir Neander? Bu Kür çayı ki döngələr vasitəsilə axır. Mənim fikrimcə bu döngə, yəni əyrilik deməkdir də. Deməli, bu mənim fikrimcə bu döngə ya əyrilik deməkdir. Yəni. Qəbul edədim cavabınız. Bəli, bu çay yatağında əyri üyrü döngələr bəli. Deməkdir. Düzdür. Belə, coğrafiya da bitdi. Ümumi mövzunu biz artıq keçdik. Keçmişik. Bəli. Və biz oyunda... Sizin iki köməyiniz var. Bəli, bəli. Tarix və etnografiya ilə davam edək. Tarix və etnografiya. Fərid tarix və etnografiyanı seçdi. Biz Fəridlə tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Və tarixdən, tarix və etnografiyadan birinci sual. Tarixdən necədir vəziyyət? Yəni, yaxşıdır. Yəni. Sual. Qaradağ. Qaradağ xanlığının əsasını kim qoymuşdu? Vaxt getdi. Qaradağ xanlığının əsasını Vaxt bitdi. Sualı... Vaxt bitdi. De, bəli. Əslində, iki variant arasında qalmışdım. Hansı? Deyin o variantları. Kərim xanla Bəbir xan arasında. Yox, Kazım xanla Bəbir xan arasında qalmışdım. Və hansını seçirsiniz? Kazım xan, bəli. Kazım xan. Qəbul elədim. İki köməyiniz var idi. Siz bilirsiniz də, mən bəzən iştirakçılarımızı çaşdırmaq da bacarıram. Televiziyadır, şovdur. Dediniz Kazım xan və ikinci variant. Bəbir xan. Bəbir xan. Niyə Bəbir xanı demədiniz? Yəni, seçimim Kazım xan oldu. Ehtimal edək ki, düz olaraq. Yaxşı ki, demədiniz Bəbir xanım. Çünki bu Kazım xanı idi, düzdür. Növbəti sual. Birinci Dünya Müharibəsi illərində Azərbaycanın cəsur gənclərindən ibarət əlahiddə alay təşkil edilmişdi. Döyüşlərdə düşmənə qənim kəsilmiş, qorxu bilməz bu hərbi hissəni çar generalları həqarətlə vəhşi diviziya adlandırırdılar. Söhbət hansı alaydan gedir? Vaxt getsin. Vaxt getdi. Vəhşi diviziya. Çox məşhur bir partiya. Həqarətlə onları belə adlandırırdılar, çar generalları, vəhşi diviziya. Söhbət hansı alaydan gedir? Birinci Dünya Müharibəsi illərində. Sonuncu sualdır, yəni risk eləmək istəmirəm. Yox, sonuncu sual deyil. Bu hələ 8-ci sualdır. Bəli, bəli, bəli. Versiyanız varsa, səsləndirin. Yoxdursa, kömək götürün. Köməkdən istifadə edək. Köməkdən istifadə edək. Yəni, buyurun. Kim özünə güvənirsə... Kim özünə güvənir? Maksudlu Mehrac Paşadövlət Universiteti 3-cü kurs. Mənim fikrimcə bu Tatar, yəni Tatar alayım. O dövrlər Azərbaycanlılara Tatar deyirdilər. Mən dəqiqləşdirə bilərəm. Buyurun. Tatar süvari alayım. Tatar. Çox sağ olun. Deməli, Tatar alayı dedi Mehrac. Sizin cavabınız isə? Tatar süvari alayım. Tatar süvari alayım. Bəli. Çox yaxşı ki, siz dəqiqləşdirdiniz, çünki bu alayın adı Tatar Süvari alayıdır. Düzdür.
İndi isə Fərid. Bax, indi sonuncu, 9-cu sualdır. Tələsmişəm mən. Bəli, bəli, susmusun. Hamımız tələsirsiniz. Və sual belədir, sizin bir köməyiniz var. Xahiş edirəm, sakit olaq. Sual belədir. Bu respublika 1918-ci ilin noyabrından 1919-cu ilin martına dək fəaliyyət göstərmişdir. Yaradılmasında məqsəd Naxçıvan ərazisinin Ermənistan tərəfindən işğal olunma təhlükəsinin qarşısını almaq olan bu respublika hansıdır? Vaxt getməsin, bu respublikanın adı Aras Türk Respublikasıdır. Aras Türk Respublikası. Bəli. Köməkdən də istifadə eləmək istəmişsiniz. Bilirsinizsə, niyə kömək götürərsiniz? Belə baxanda məntiqlidir. Fərid, finalda uğurlar arzulayıram sizə. Bəli, bu Aras Türk Respublikası. Fərid, uğurlar. Çox sağ olun önünüzə görə. Buyurun. Beləliklə, hörmətli tamaşaçılar, iki finalçımızla biz keçid alırıq final turumuza. Final. Hörmətli tamaşaçılar, biz final turundayıq və bugünkü yarışmamızın finalında iki intellektualımız var. Fərid Fərhadov və Azər Bayramov. Hörmətli finalçılar, sizi finala gəlib çatmağınız münasibətilə təbrik edirik və hər birinizə uğurlar arzulayırıq bu final turumuzda. Final turumuzun qaydaları, seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələri basacaqsınız. Aydındır mı şərtlər? Elə isə final sualına keçək. Bu, səsli sualdır. Gəlin dinləyək. Basmayıp geriye ince dolum yer basmayıp geriye başım baktı evim baktı sevgilim başım baktı evim baktı sevgilim evden çıkıp yürüyende serbi boy boy adam yese Belə, dinlədiyiniz musiqi Cəfər Cabarlı adına Azərbaycan Film Kinostudiyasının 1975-ci ildə istehsal etdiyi bir filmdə səslənir. Sözü gedən filmin ssenari müəllifi Anar, quruluşçu rejissoru isə Tofiq Tağzadədir. Həsən Məmmədovun, Rasim Balayevin və Leyla Şıxlinskayanın rol aldığı bu film hansıdır? Vaxt getdi. Azər. Bayramov birinci oldu. Azər, buyurun, cavabınız. Cavabınız. Mənim fikrimcə bu Köroğludur. Necə? Köroğlu. Köroğlu, səhvdir cavabınız. Fərid, sizdən soruşaq, buyurun. Məncə, bu Dədə Qorqud ola bilər, yəni. Dədə Qorqud olsun. Dədə Qorqud ola bilər. Cavabınız? Dədə Qorqud. Dədə Qorqud. Dədə Qorqud, qəbul elədim. Azər, Köroğlu dediniz. Köroğlu filminə baxmısınız? Baxmısınız Köroğlu filmi? Mikrofonu götürünüz. Bəli, baxmışam. Neçənci ildə çəkilib Köroğlu filmi? Sizcə? Bilmirəm. Bilmirsiniz. Köroğlu filmində Həsən Məmmədov, Rasim Balayev, Leyla Şıxlinskaya oynayır? Məncə yox. Bu aktorlar və bu yaradıcı qrup başqa film üzərində çalışırdılar və ərsəyə gözəl bir film gəldi. Və bu musiqi Dədə Qorqud filmində səslənir. Dədə Qorqud. Hörməli tamaşaçılar, beləliklə, bugünkü yarışmamızın qalibi Fərid
Fərhadovdur. Fərid, buyurun. Babu Koroğlu operasından uvertüra. Üzeyir Hacıbəylinin, bəli. Təbrik edirik sizi, uğurlar arzulayırıq. Onu da qeyd edelim ki, siz bugünkü yarışmamızın qalibi kimi Doğma rayonunuzu ilin qalibi adı uğrunda keçiriləcək yarışmalarda təmsil edəcəksiniz. Və sizin hədiyələriniz, birinci hədiyələrini təqdim eləmək istəyirəm. Bu diplom Gənclər və İdman Nazirliyinin diplomudur. Notebook isə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Və təbii ki, sizin ürək sözləriniz varsa, buyurun. İlk öncə bu yarışı təşkil edən Gənclər və İdman Nazirliyinə və bu yarışı televiziyada yayımlayan AzTV telekanalına öz təşəkkürümü bildirirəm. Və mənim bu səviyyəyə gəlib çatmaqda yardımcı olan hər kəsə 5 saylı tam orta məktəbə təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Biz də sizə uğurlar arzulayırıq və yenidən görüşənə də görüşmək ümidi ilə növbəti yarışmalarda. Çox sağ olun, təbriklər. Buyurun. Bugünkü oyunu da belə bitirdik, istəkli tamaşaçılarımız. Bugünün qalibi yaranma tarixi 5-ci əsrə aid edilən qədim Şabran torpağını müasir gənc oldu. O öz diyarını 2-ci Respublika çempionatımızın ilk onluğunda təmsil edəcək. Ümid və arzu edirik ki, bugünkü uğur onu növbəti oyunda da tərk etməsin. Bugünlük isə bu qədər. Məqsədimiz, amalımız birdir. Azərbaycanı tanımaq və tanıtmaq. Bunun üçün çalışaq, oxuyaq, öyrənək və biliklərimizi paylaşaq. Gələn həftə görüşmək ümidi ilə hələlik.